Bu bizim dağılmış asfalt, bərbad hala düşmüş yol. Seydəşinə uzağına qədər demək olar ki, bu yol sağ tərəfə də getdikcə daha bərbaddır. Amma öz evimizə qədər olan hissəni deyirəm. Bu bərbad vəziyyətdədir. Bu mənim əkdiyim dəmir ağacları. Hoş gəlmisiniz. Mənim ikinci gəlişimiz deyil, elədir. Bəli, bəli. İnşallah axarımız olsun. Axarımız yox, axarımız. Artıq o bələdçi kimi işləyə bilərsiniz da bundan sonra. Bəli, bəli. İnşallah Lənkərandan gətirəcəm bura bələdçi kimi. Onların çayını zalın kim verəcək? Nayıbəmə. Bu oyunu nə götürürsə gəlsin. Bir dəfə biz gələndə qəşən çay veririk. Mən dedəm ki, inşallah. Müəllim, ikinci təəssüratınız necədir? Valla, lop 100 dəfə də gəlsəm təəssüratım eynidir, yəni çox yüksəkdir, alısı var eləsi. Burada oradan da adam gələndə tamamilə fərqli hisslər keçirir. Nostalji hisslər, insan bir genetik yaddaşı deyilən bir şey var. Bəlkə də bu dünyada görmədiyim bir şeyləri hansı dünyalarda insan görür. O burada olanda onlar hazırlandı elə bilir. Burada da sizin zəhmətiniz böyükdür. İlk öncə sizə təşəkkür edirik ki, bizim belə deyək, bura gəlişimizi etiraz eləmədiniz. Qonaqlar verdiyinizə görə, dəyər verdiyinizə görə təşəkkür edirik. Arzulayıram ki, həmişə bu həyata xoş niyyətlə gələrək, xoş günlər diləyirəm. Sağ ol, xoş gəlmişsiniz. Bir şey qeyd edim ki, Boradigah kimi böyük qəsəbədə bələdiyyə sarayı var orada. Amma bir parkımız, bir gedəsi yerimiz yoxdur. Yəni insanlar buranın elə bir ki, o boşluğu doldurmaq üçün müəyyən qədər bir balaca iş gördüm. Gələn qonaqlar bura gəlirlər. Heç olmasa müəyyən təəssüratlə buradan ayrılırlar ki, Boradigahda heç olmasa belə bir şey gördük. Bəli. Xoş gəlmişsiniz. Allah sizi var olsun, burada əziyyəti çoxdur. Həqiqətən də doğrudan o qapalı mühitdən əlavə bir açıq bir mühitdə belə bir təbiət olması bu arada görsün böyük üstünmüş bir olurdu. Həm tədbirlərdə, həm digər belə deyil, dövlət tədbirlərində digər yaxud da ki, tərbi tədbirlərdə belə gəlirlər insanlar. Bunu da siz eləmişsiniz də, yəni bunu da sizin əziyyəti çoxdur. Bu böyük, əlbəttə, bu arada görsün böyük bir işdir. Yəni, biz bunu yüksək dəyərləndiririk. Elə Boradigah insanların mədən atanası dolandı Boradigahlarla, ziyanlarla. O da yüksək dəyərləndiririk. Boradigahlar nə deyirlər bu yer haqqında? Çox yaxşı xoş. Düzünü deyin ancaq. Mən yəni, bir neçə nəfərlə həmsöhbət olmuşam. Dəyərləndirlər ki, Məhməd mənim çox vəziyyəti var. Və çox sağ olsun ki, yəni, Boradigahın adını yaxşı müsbət mənada hallandıran digər rayonlarda, ümumiyyətli ölkədə belə bir yeri var da, bu xüsusi bir özəlliyi olan bir yerdir. Yəni, bu hər yerdə olmayan bir tarixi bir deyək ki, muzeydir bura. Mən deyərdim ki, bura tarixi bir muzeydir. Yüksək fikirdədirlər və bunun yaranmasında da sizin əziyyətinizi də dəyərləndirilir yüksək səviyyə. Amma Əmməlim, siz yəqin ki, o intellektual səviyyəsi yüksək olan insanların sözünü deyirsiniz, amma çox adam gəlib deyib ki, hədərə yerə əziyyət çəkmə, boş yerə əziyyət çəkmə, get bunun əvəzində Bakıda bir dənə ev alarsan, filan şey eləyərsən, ömrü sərf eləmirsən bu daş kəsəyə filan filan, bundan heç nə çıxan deyir. Belə söhbətlər də mənim qulağıma çox çatır. Amma mənim bir deyim var, siz özünüz ədəbiyyatçısınız, şairsiniz, kürsüzsünüz. Yəni, belə bir deyim var, zərin qədrini zərgər bilər. Yəni, o mənəvi zənginliyi olan insanlar bu duyğuları bilərlər, hiss edə bilərlər ki, bu nədir? Siz bura ürəyinizi qoymuşsunuz. Yəni, burada heç bir təmanına gütmədən ürəyinizi qoymuşsunuz, yaratmışsınız. Bunu da ancaq qəlbini böyük insanlar qiymətləndirə bilər. Lazım deyil, yüzlərlə, minlərlə kiçik insanlar qiymətləndir. Bir, iki, böyük insan elə qiymətləndirsin, kifayət edəyəm. Elə müəllim yoldaş olub ki, illərlə oturub çay içdiyim, çörək yedim, söhbət elədim insan,
gəlib həyətə girən kimi alça ağacı hardadır? Nə bilim, cavalı ağacı hardadır? Flaşı o, ta bağın axırına qədər gedəndən sonra demişəm ki, sən o qədər yol qət elədin. Sən bir sağa solova baxıb bir dən bir daşın deyin soruşma, tarixi soruşmadın. Amma alça axtarırsan. Belə ziyalarımız da var. Hətta burada daşların düzülüşündə bir harmoniya. Düzülüşündə bir harmoniya var. Hətta buradakı bu tarixi bu qablarda, saxsı qablarda, digər mis qablardan özünün baxdıqda bir tarix var insanın nəzərində, beynlərində tarix canlanır. Elmər, mən o mis qablar ki görürsüz ha, mən onların əvəzinə hardasa bir maşın da ala bilərdim. Bəli, onlar asan deyil əldə. Amma ürək istəyir ki, o elə şeylərə pul verib saxlayasan. Bəli. Çünki biz almasaq onları, hansısa yadəllilər alıb aparacaqlar. Bəli. Məsələn, arxa tərəfimizdə, hələ göstərəcəm sizə, orada elə qablar var ki, Cəlilabadın kurqanlarından çıxıb. Onu türk mühəndis mənə işarə verəndən sonra gedib o 1200-1400 ilin qablarını, saxsı qablarını, daşlaşmış qablarını almışam. Böyük pullar məbləğində almışam. Mənim yanımda olan uşaqlar baxıblar, göz heyrətə gəliblər ki, müəllim bu heç bir mənası olmayan dəyərsiz əşyalara pul verdi bu qədər. Deyim, bala, bunun dəyərini hasansa balıq bilməsə də xalıq bilər. Bəli. Hasansa, bəli, tarixçilər bunu... Tarix sizi qiymətləndirsə gələcək. Yəni, bunun ki, itməsinin qarşısını alırsınız, yaşadırsınız, saxlayırsınız. Bir zamanlar bu, belə deyək də, dərk eləyənlər qızıldan da qiymətli bir şeydir. Bizə ola bilər, dərk eləməyənə qrabın adı görürsün, əmiz qalıdır, saxsın qalıdır. Amma bunun tarix qiymətinə görə, tarixi dəyərinə görə çox üstün bir... Ondan da əlavə, üzr istəyirəm, sözü kəsmək istəmirəm. Məsələn, kimsə öz övladı üçün xəzinə saxlayır, pul saxlayır, bankda filan yerlərdə. Amma mən uşaqlarıma demişəm, ağlınız olsa, belə bir xəzinədir. Siz bundan dövlət xətti ilə, turizm xətti ilə istifadə elə bilsiniz. Bu, elə oturduğunuz yerdə, mən getdiyim ölkələrdə, məsələn, elə bir xırda yerlər olub ki, bəlkə də dəyəri olmayan yerlərə 50 dollar, 70 dollar ödəmişik, getmişik. Bəli, amma o baxan, sonra çıxandan sonra fikirləşmişəm ki, elə mənim həyatım ondan gözəl idi. Yəni, belə şeylər də var. Məsələn, elə yerlər var, sözün qüvvəti, mən də yəni qədər maraqlanıram da. Orada bir-iki dənə tarixi bir abidə olur, ya tarixi bir nəsə bir əşya olur. Onu o qədər, məsələn, Avropalılar deyir. Dəyərləndirirlər, bəli. Dəyərləndirirlər onu, bəli. Amma bizim, nə bilirsiniz, bu qablarda bu hansı tarixi hadisələr, hansı tarixi şəxsiyyətlərin izi var. Yəni, bəli. Onu hər kəs o tarixi digərə biləsən, savadlı dünə görüşə olan insanlar dəyərləndirə bilər ki, məsələn, biz düşünürük ki, bu saat mən düşünürəm ki, adicə, məsələn, Mədinəyə gedəydim Məhəmməd Peyğəmbərin ayaq basdığı yerdən kəsək, oranı görəydim. Mən üçün müqəddəsdir, düzdür. Bu, belə deyək, bu qablarda da bizim qədim tariximiz var da, hansı daha şəxsiyyətlərin izi var, ki, kimlər sonra istifadə edir. Ən azından tariximizin qədimliyini göstərdiyi üçün buna bir sürü müqəddəs olmalıdır. Dediyim kimi də hər adam o dəyərləndirə bilməz. Yəni, sizin böyük qəlbiniz var. Dərin, belə deyək, mənəvi zənginliyə malik, həm belə deyək, savad, həm incə qəlbli insan olduğunuza görə bunu indiki, belə deyək, az qism insanlar qiymətləndirsə də gələcəkdə inanır ki, çoxlu insanlar lazımlı faizi dəyərin verəcəklər. Məsələn, bu boraca, Elməllim, tarixi bir yer olub. Düzdür, bunun son tarixi harasa 500 il, 600 il səfəvilərlə də bağlanır ki, yəni bu boradiyahın. Bundan yuxarıdakı boradiyah, yəni Mehdi Abala təpəsində eramızdan əvvələ gedir, tapıntılara görə gedir. Amma bu boradiyah ticarətlə, 5 yol ayrıcında olduğu üçün ticarətlə ilə qədər sürətlə inkişaf edib və mədəni mərkəzə çevrilib. Və sonradan da bilirsiniz ki, Talış xanlığının dövründə bu böyük obaları, bir neçə xeyli obanın özündə birləşdirən yəni mərkəz olub. Qəza mərkəzi olub. Məsələn, burada böyük döyüşlər gedib. Quldur Şahveran olub, Lerişli olub, Lüləkaran kəndindən. Ruslarla həmişə, Ruslarla əhali ilə həmişə qırğında olub. 20-ci ildə bizim evlərin qabağında onun səngəri olub. Bir səngər də olub Şatırba tərəfdə. Mən orada qazıntılar aparmışam, traktorların dağınıza düşmüşəm, elə patronları tapmışam ki, onlar həmin döyüşü sübut edir. Və oradan o Rus süngüsü, süngü, yəni
patron qutardı, süngünü çıxardırsan, döyüşürsən falan, elə bir şeylə alətlər tapmışam. Və bu bizim gələcək tariximizi sübut edən şeylərdir ki, burada o döyüşlər olub və bəzən onu gələnlərə göstərirsən, elə bir alır, qoyur, baxır, nə qəşəng şeydir falan, qoydur. Amma hər bir alət, hər bir xırda bir şey böyük bir tarixin əsarıdır. Mən sizi yormaq istəmirəm, müəllim. Müsahibə görə çox sağ olun. Hə. Mən bunu çəkdim ki, sizin bu müsahibəni bu gün inşallah YouTube verilişində yerləşdirəcəm. Bir siz o necə deyirlər, bu şərəfə nail olan, layiq olan bir insansınız. Mədəniyyətinizlə, öz savadınızla, öz necə deyirlər, pedaqoji fəaliyyətinizlə mən sizi ilk gündən demək olar ki, sevmişəm. Çox sağ olun. Xoş gəlmişsiniz mənim. O qarşılıqlıdır. Yəni sizin də böyük ürəyiniz var ki, dəyərli insansınız ki, kiməsə dəyər verməyi bacarırsınız. Həmişə dəyər verməyi ancaq dəyərli insanlar bacarır. Sağ olun. Təşəkkür edirəm. Buyurun. Salam. Allah xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Allah sağ olun. Qismət eləsin, toya şadlığa gələr. Bu əl işinizi də gördük, biz çox sevindik. İlacı müəllim gələ-gələ danışdı müəyyən məsələlər. Çox gözəl bir söz dedi ki, gedib vaxtı səmərəsiz istifadə edincə belə səmərəli istifadə etmək lazımdır. Allah xoş günlər qismət eləsin. Allah şad günlər qismət eləsin. Xoşbəxtlik qismət eləsin. Biz də gələ sizlə bir yerdə iştirak edin. Sevinə. Sağ olun. Xoş gəlmişsiniz. Həqiqətən çoxdur əslə gətirdi. Bu tarixi bir şey muzeydir demək olar. Bəli, bəli. Çox bahadiyat üçün, ümumiyyətlə məsəl üçün böyük bir yüksəlir. Olacaq, sağ olun. O vaxt Rafil müəllim gəldi, sonrakılar o ananı pozdular. Ha, buyurun, xoş gəlmişsiniz. Sağ olun.